Dünya qırmızı xətti keçdi. İsrail İranın nüvə mərkəzlərinə hücum etdi. $200-dən çox təyyarə, dəqiq zərbələr, İran cavab verdi. Tel Aviv və Hayfa raket altında. 150 raket, 100 dron, cəhənnəm başladı. Nüvə sızması riski. Hörmüz boğazı bağlanır. Dünya neftsiz qalır. BMT, ABŞ, Rusiya çağırış edir. Amma gecdir. Bu üçüncü dünya müharibəsinin başlanğıcı ola bilər. Əgər sussaq, bu qaranlıq hamımıza gələcək. Bu sadəcə İsrail və İranın savaşı deyil. Bu sənin, mənim və bütün insanlığın sonu ola bilər.